Yevlax rayonu Qaraoğlan kəndinin sakinləri sosial problemlərinin həllini istəyirlər. Müvafiq qurumların nümayəndələri bu istiqamətdə iş apardıqlarını desələr də, yerli sakinlər hər gün çətinliklərlə üzləşdiklərini bildiriblər. Var, nə suyumuz var, yolumuzdakı görürsəndə nə yolumuz var, hər şeydən gerideyik biz. Məhləmizdə ağaç da qalın, qırıb yandırırıq. Meşəyədə heç nə yox, qoymurlar da birinci. Kim yaşayanı tərp etmək olmaz, qırmaq olmaz. Qapıda ağacı qırıb yandırırıq. Ayrı bir çarəmiz yoxdur. Gedirik, kürün qırağında artizan var. Köhnə artizandır, azalıb daha suyu da, oradan gətirir. Uşaqlarımız arabanla, nə bilim, maşınla, motosikletlə, kəndin qırağıdır da, kürün qırağıdır. Gedib oradan gətirirlər. Çətindir, çox çətindir. Birinci növbədə yollarımız çox bərbat şəkildədir. Qaz problemi demək olar ki, kəndlilərimizin, sakinlərimizin ən yaralı yeridir. Bunu Yevlax rayonu Qaraoğlan kəndinin sakinləri deyirlər. Sakinlər bildirirlər ki, onlar arteziyan quyularının yararsız halda olması səbəbindən içməli suyu qonşu kəndlərdən gətirirlər. Kənddə mavi yanacağın olmadığını deyən sakinlər mənzillərini odunla, çır-çırpı ilə isitdiklərini bildirirlər. Bəzən isə sobanı yandırmağa ağac qırıntıları olmayanda elektrik enerjisindən istifadə edirlər. Bu zamanda transformatorlar sıradan çıxır. Kəndlər arası yolların bərbat vəziyyətdə olması nəqliyyat vasitələrinin hərəkətində çətinlik yaradır. Qaraoğlan bələdiyyəsinin sədri Yahuzar İbrahimov deyir ki, hazırda kənddə 9 bulaq tikildiyindən sakinlərin içməli su problemi yoxdur. Bu ilin sonuna dək Qaraoğlan kəndinə qaz xətləri çəkiləcək. Gələn il isə Azəryol Servis Açıq Səhmdar Cəmiyyəti kənd yollarının asfaltlanması planını icra edəcək. Əsas qazdır bizim problemimiz, qaz çəkiləsi. Bir də kəndimizin başı oldu. Seçilməli dövlət proqramı çərçivəsində qanun çərçivəsində, yəni dövlət proqramına daxil olubdur. Yolumuz da çəkiləcək, Allah qoysa qaz da çəkiləcək. Qaldı ki, kənd arası yolları hani bir 15-20 gün ərzində elə başa düşürüm. Kəndi investası, layihət çərçivəsində. Biz onlarla bir məktəb etmişik. İndi onlarla danışmışıq kəndi arası yollarının təmirində Allah qoysa 15-20 gün. Dekabr ayı ərzində o işləri görəcəyik. İçməli suyun Dövlət Ekoloji Nazirliyi tərəfindən bu bulaqlar qurulubdur. Bizdə çıxıbdır. İçməli suyu 9 dənə bulaq qurulubdur. Bizim ərazimizdə Ekoloji Nazirliyi tərəfindən qurulubdur. İstifadə olunur da. Yevlax şəhər icra hakimiyyəti başçısının müavini Qənimət Qaraşov isə bildirir ki, kəndlərin qazlaşdırılması və yolların asfaltlanması işləri davam edir. Hələ kəndə təbii qaz verilməyib. Ancaq bilirsiniz ki, Xaldan kəndindən yeni qaz paylayıcı stansiya quraşdırılıb. Xaldan kəndi və onun ətrafında olan 21 kəndin qazlaşması üçün tədbirlər görülür. Kəndə giriş yolları, Yevlaxda 128 km kənd giriş yolları var. Bu giriş yollarında asfaltlanması, təmir, bərpa işlərinin aparılması, regional inkişafı, dövlət proqramı öz əksini tapıb. Artıq Yevlax rayonunun bir çox kəndlərinə, demək ümumilikdə 43 km kənd giriş yolu asfaltlanıb, əsas təmir olunub. Və Qaraoğlan kəndi də sözsüz ki, kənd giriş yollarının təmir, bərpa işləri yaxın illərdə aparılacaqdır. Qaldı ki, kənd arası küçə və yollar o bələdiyyənin problemidir, yəni bələdiyyə aradan qaldırmalıdır. Ümid edək ki, Qaraoğlan kənd sakinlərinin sosial problemləri tezliklə həll ediləcək. Nikbin Qasımlı, Faiq Kərimov, Samir Mirzəliyev, Aysel Bayramova, Yevlax, Qaraoğlan.